Fransadan Azərbaycana yer səthinin kosmosdan müşahidəsi texnologiyası gətirilib. Ölkələr arasındakı strateji əməkdaşlıq texnologiyanın və iqtisadiyyatın inkişafını sürətləndirəcək. Qafqazda yeganə peyk operatoru olan Azərkosmos 2017-ci ildə ikinci telekommunikasiya peykini, Azərspace 2-ni orbitə buraxacaq. Bu peyk mərkəzi Qərbi Asiya, Avropa və Sahara səhrasının cənubunda yerləşən Afrika ölkələrini əhatə edəcək. Hal-hazırda tender çərçivəsində iddiaçı şirkətlərin tender təkliflərini təqdim etməsi üçün vaxt həyata keçirilir və bu ilin birinci yarım illiyində ümid edirik ki, bu prosesləri biz planlaşdıra biləcəyik. Azərspace 2-nin orbitə çıxarılmasının əsas məqsədlərindən biri Azərspace 1-in daha etibarlı və dayanıqlı xidmətlər göstərməsini təmin etməkdir və sözsüz ki, həyatə dairəsinin bir qədər də genişləndirilməsidir. Bundan əlavə seminarda Azərskype 2-dən əldə olunan təsvirlərin kənd təsərrüfatı və kadastr məqsədləri üçün istifadəsinin vacibliyi də önə çəkildi. Müştərilərin coğrafi informasiya sistemləri və peyk təsvirlərinin emalı üzrə praktiki biliklərə sahib olmalarını şəraiti yaratmaq üçün Azərkosmosun xüsusi təlim proqramı hazırlanmışdır və ehtiyacı olan müştərilərə bu proqram çərçivəsində təlimlər təklif olunur. İlin sonuna dək planlaşdırılmış növbəti seminarlarda peyk təsvirlərinin müdafiə və təhlükəsizliyi, neft və mədən sənayesi mövzuları müzakirə olunacaq. Ayşə İsazadə, İskəndər Qəmbərov, Bakı.